Balakan Zaqatala şəhəri magistralının üzərində təbiətin qoynunda gördüyünüz kimi hər tərəf dağlar ilə əhatəyə alınmışdır. Həyətyanı ev sasa çıxarılır. Gördüyünüz bu su qaynayan sudur. Yəni dağdan gəlir, ilin hər bir taxtında öz axarı ilə köçür. İstifadəyə yararlı sudur, yəni içməli sudur. Qeyd etdiyim kimi ilin hər bir faslında su öz axarı ilə gəlir. Çardaqlı Maldamı. Bu isə əkin üçündür. Suyu, işığı, qazı, internet xattı iştək haldadır. Həyatında belə bir nağesdir. Hər cür meyvə ağaçları mövcuddur, var verən. İçərisində belə bir evdir. Balaca padvalı var, yəni padvallı evdir. Girəcəyin sol tərəfində hamamıdır. Təmirlidir. İnternet xətti iştək haldadır. Evin girəcəyinin tərəfində iri, geniş mətbəxti var. Dağlarla əhatəyə alınmışdır. Girəcəyin sağ tərəfində yenə geniş belə bir qonaq otağıdır və yataq otağından ibarətdir. Yəni gördüyünüz kimi kənd evidir. Pəncərələr kütayla plastikdir. Üç otaqdan, mətbəxdən və girişdə prixojudur və hamamıdır. Hal-hazırda əkin işləri gedir. Həyətində balaca toyuq damı var. Həyətyanı 12 sotun kubcası var, yəni həyətyanıdır. Hektar yarımı yenə kubcalıdır, pay torpaqdır. Təbiətin qoynunda yerləşir. Magistral yoldan rovna 1 kilometr hündürdə yerləşir. Yəni yol ölçülübdür. Opşilikdə 3 hektar torpaq sahəsi var. On adet iri bal verən qoza ağaçlardır, fındıq tumalardır. Arıqçılıq üçün münasib yerdə yerləşir. Qeyd etdiyim kimi dağın ətəyidir. Yəni torpağın gördüyünüz bu hissəsi dağa dirənir. Dağla sərhəddir. Hər tərəfdən dağlardır. Hər bir təsərrüfat üçün gördüyünüz kimi əlverişli yerdə yerləşir. Gördüyünüz bu kənddə opşi 10 dənə ev var. 10 dənə ailə yaşayır.
Axırıncı evdir, yəni dağa direnir. Əsası suyu daimidir. İlin hər bir fəslində keçir. Həyətinə ait ayak yolcusu var. Hektar yarımı Kupçalıdır. Opşilikdə 3 hektardır. Hektar yarımı 44-46 ildir istifadəsindədir. Buranın təyinatı belədir, döyük, yəni meşə torpağıdır, istifadəsindədir. Qeyd etdiyim kimi 3 hektardır. Hektar yarımı elə bir ki ilə 17 manat 20 qəpik keçirir illik istifadə etdiyi torpaqdan. Evin və pay torpağının ayrı-ayrılıqda kupçası var. Notarial qayda aldı-satqı edib əldə edə bilərsiniz. Satış qiyməti 120 min manata təklif olunur. Real alış şərti ilə yaxınlaşsanız qiymətdə indirim olacaqdır. Kupçalıdır.